Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Xəbər verildiyi kimi, dekabrın 30-unda İran və Azərbaycan arasında Astarada yeni sərhəd keçid məntəqəsinin və körpünün açılışı olub. Açılış mərasimində İran Müştərək Komissiyasının həmsədrləri, Azərbaycanın baş nazirinin müavini Şahin Mustafayev və İranın yol və şəhər salma naziri Mehrdad Bəzirbaş iştirak ediblər. Astara şəhərinin Baxçasara kəndində yerləşən sərhəd terminalının müvəqqəti keçid məntəqəsi və daxili və xarici tranzit nəqliyyat vasitələri üçün nəzərdə tutulub. Bu körpünün açılışı ilə iki ölkə arasında giriş-çıxış tranzit nəqliyyat vasitələrinin tutumu çoxalacaq xatırladaq ki, 2024-cü ilin yanvar ayından ölkə arasında Rəşt-Astara dəmir yol xəttinin tikintisinə başlanacaq. İranla kommunikasiyaların, logistik vasitələrin artımı nə vəd edir? Bu, Zəngəzur dəhlizini əvəz edə biləcək alternativ sayıla bilərmi? Mövzunu Global Info'a şərh edən deputat Naqif Həmzəyev söyləyib ki, uzun illər Rusiya-Azərbaycan-İran arasında Şimal-Cənub dəhlizinin işə düşməsi ilə bağlı razılaşma var. Onun sözlərin görə, layihənin uzanması və öz potensialını işə sala bilməsinin əsas səbəbi İranla Azərbaycanı birləşdirən ərazidə dəmir yolu xəttinin və yeni körpünün tikintisi məsələsi ilə əlaqədar olub. Düşünürəm ki, körpünün açılışından sonra bu layihə ən qısa zamanda öz gücünü, potensialını reallaşdıra biləcək. Ümumilikdə Hind okeanından başlayaraq İran ərazisi və Azərbaycandan keçməklə Rusiyaya, yaxın gələcəkdə isə hətta Rusiyadan Avropaya belə yükdaşmaların birbaşa dəmir yolu və avtomobil vasitəsilə daha intensiv olacağını düşünürəm. Xüsusilə də münaqişələr və gərginliklər fonunda bu yolun işə düşməsi region dövlətləri və Azərbaycan iqtisadiyyatı üçün çox əhəmiyyətli, olduqca əlverişli bir layihə kimi qiymətləndirilməlidir. Bununla yanaşı, İran və Azərbaycan ərazisindən Zəngəzur və Naxçıvanı birləşdirən körpü tikilir, avtomobil və dəmir yolu xətlərinin də keçməsi planlaşdırılır. Həmzəyevin fikrincə, Ermənistanla sülh sazişi imzalandıqdan sonra Zəngəzur dəhlizinin açılması, paralel olaraq Ermənistanla başqa kommunikasiyaların işə düşməsi ilə Azərbaycanın qurduğu nəqliyyat şəbəkəsi, yükdaşımalar şəbəkəsi daha da gəlir əldə edə və çoxlu sayda yüklərin daşınmasını həyata keçirə bilər. Həmçinin bu körpünün tikilməsi ilə İrandan keçən yüklərin Azərbaycan ərazisindən Gürcüstana, Gürcüstandan isə Qara Dəniz vasitəsi ilə Avropa bazarlarına çıxarılmasını da təmin edəcək. Ümumilikdə məhz bu körpülərin tikintisi, yeni logistik imkanların artırılması hələ uzun illər Azərbaycanı yükdaşımaları mərkəzinə çevirə biləcək. Paralel olaraq orta dəhlizin də intensiv işə düşməsi, yükdaşmaların həcminin artması bu xəttin çox etibarlı, güvənli xətt olduğunu bir daha təsdiqləməkdədir. Yaxın zamanda Ermənistanla əldə ediləcək sülh də regionumuza uzun müddətli sabitlik və əminəmanlıq gətirəcək. İş adamlarının Azərbaycandan keçən Şimal-Cənub xətti və Zəngəzur dəhlizlə yüklərin daşınmasını daha da tezləşdirəcək ümumilikdə isə bu, Azərbaycan iqtisadiyyatının güclənməsinə səbəb olacaq.